Əziz vətənlər dəyər dostlar. O materialı mənə təqdim etmişdən öncə kiçik bir məlumatı mən verim tez. Diqqətlə fikirlərinizlə, Babək Səmətlinin baxın. Səs siyasətini yaymaqda günahlandırılan Polkonivdən cavab. Adamlar işləyirlər ağlı başdır. Adamlar işləyirlər. Və yeni Çağ adlı bir saytı var. Qodu yadda saxlayın. Bularımız Trov saytları dərsdə vətənlər. Xüsusi qruplara işləyirlər bular. Məbessəmi tələss siyasətini yaymaqda günahlandırılan palkonukdan cavab. Görək kim bu cavab verən, kimi yayib onu. Məbessəmi tələss siyasəti ilk dəfə baxımçı verin. 2020-ci ilin dekabr ayının ortalarında təxminən 17-si və ya 18-də yayılmışdı bəniər şəbədə təzə belə məlumat kimi haqqıya salırdız. Yazı aqrabbaşda bədva Yunus Sakal olub qoşuldu sizə. Nə məsələdir bu? İşəsiniz dostlar. Sən demə 2020-ci ilin dekabr ayında yalıbdı şey. Qalumat. Bu səs. Bu sözləri bəzi internet televidlərdə Babə Səmitin səsləsinin yayılmasına görə ittiham olunan Azərbaycan Respublikasının Silahlı Qüvbələrinin Hərbi Polisinin keçmiş şurfəxor rəisi Polkovnik Harbi Ekspert dəğrəsi Ekspert adlı bir rus məhərrəmi Gensaha açıqlamasında deyir. Gensaha da bunların yanında o biləsiz. Bütün dərəduzların özün şəxsi belə saytları var. Bu da bu qrupun saytıdır əziz vətəndaşlar. Məsələn, Xanlarvelayin özünün bir bizim media adlı saytı var. Orda bizim əlimizə eş aparırdılar. Sonra başqa iki dənə saytlar da var. Fədayaz deyə bilədim bizim əlimizə yazdılar Xanlarvaliyevin isfarishi ilə məsələn. Baxın, Rəşid Məhəmmədov bildirib ki, Qobad Səmitovun səs yazısının yayılmasında onun ittiham olunması şərböydən və yalandır. Burada pis nə var ki? <laughs> Budan şər da şərböydən var. Sən səvinci deyilsən yoxumsan da. Səndə təbii ki bu qeydə həqiqət yoxdursa onu yayan. Mən başa düşürəm, bunu özü çıxacaq ortaya, görsənir yavaş-yavaş kim onu eləyəndir. Ehtiyatların polkovnika Əziz vətənlər, adamlar özləri itiraf edildilər ki, bu məlumat yayılıb 2020-ci ildə, 2 il bundan qabaq. Bu da qeyd ayda nə var ki? 2020-ci ilin dekabr ayında bu yayılıbdı. Ölümündən dərhal yəqin ki, sonra yayılıbdı. Düzdürmü? Heycət oğlum falkovnika, mənim nə marağı mələbilər ki, bu səs yazısını yayımlayım? Baxın ha, fikir verin. Adam qanır ki, özü ləqətsiz adamdır axı. Rüşvətçi alçağın birdir bu gələ. Bax bu rüşvət məhrəm o. Görün, yazdığına fikir verin. Deyir, mənim nə marağım ola bilər ki, bu səs yazısını yayımlayım? Ha, və sonra da səmətli cinayətdən danışır, ormundakı eyplərdən danışır. Bu sən marağın nə yoxdur ki, bunu yayayasən? <laughs> Ona düşünsün də baş Adamla Cüvə, verir. Adamlar xofa düşüblər. Guya təklif verir, özü miyabr edir. Deyir, mənim nə marağım var? Şaxs, mənim alvə düşsəydisə, mütləq mən dekabr ayında özəkim. Mən eşitməmisəm onu. Mən dərhal o qoyardım efirə. Başlayıb məوسuda saatdan gündənə danışmağı var. Tələb elədim ki, dədələm bunu həll eləyin görmə. Burada bu cinayətlərdən söhbət gedir. Bu adam güya palkovnikdir. Deyim adam da gecə gündüz hazır danışır, dırmış o qrabı, qranar. Açır. Adam deyir ki, mənim nə marağım ola bilər? Deməli bu adamın marağı yoxdur ha. Azərbaycan dövləti ordumuzda olan etiyarlardan qaldırmaq, yoxsa naradan qaldırmaq, cinayətkarı ifşa etmək. Bunun belə bir marağı yoxdur. Bundan əlavə Qarda yaşayan jurnalist, bloqer, internet kanalları ilə heç bir əlaqəm yoxdur. Nə də xəbər var. Bunu dövlət qurumları tərəfindən araşdırmaq çətin deyil. 2020-ci ilin dekabr ayının ortalarında təxminən 17-si və 18-ində bu səs siyasəti yayılmışdı. Bildiyim qədər Babək Səmədovun valideynlərinin xəstələnəndən sonra onu yayan şəxs səs siyasətini silmişdi. Ələhmi vaxt Səsliyəsini qulağa açmışdım. Heçlisiz, <laughs> özlərinə edirə verilirlər hamızadı. Həçi. Orda o şey Mərhum o deməli bunu eşidib o vaxt. 2020-ci ildə. O günləri Lav TV-ya çıxır. Tərbiyəsi utanmaz utanmaz o qız uşağına yalan danışır. Mən də bilmirəm, xəbərim yoxdur, bu nə vaxt gəlib, kim yadı. İndi artıq biz onun şeylərindən sonra <laughs> boynunda rəci yox. O vaxtdan dinləmişəm bunu. Və dəqiq də bilirəm kim yar. Yəni ki, Babə Səmitin valideyninin xəstindən sonra Adama deyirəm, sən bilmirsənsə bu kimuni kim yayır? Sən bunu hardan bilirsən ki? Babəki müalidənin ondan xahiş edib, ki, o götürüb oradan, ha? Ay mərd röşəməyəm. Məruv. Sənin ağlı məsəbadın özü idarə etməyə çapmır. Bir də qammiyəyə çıxırsan efirlər ki, ay məən ekspertəm nəyam? Ay bular ha. Yoxa edərəm sən. Öbşən, özü yaşa var. Tərbiyən olsun. Dostlar Deməli bu səsi yayan adam Rövşən Məhramovun dairəsindədir. Olan bir yerdədirlər. Bu səs Yasirin yayılması ilə mənim heç bir əlaqəm yoxdur. Bu Qurban Məmmədov mənə qarşı təxribatıdır. Bu şübhədir, mən da Deyirəm, istə, bilibsən, nə, nə dar <laughs> və da bu aradadır. Deyirəm ki, bilirsən, nə deməzəcək. Özünü etiraf ediriz adı yavaş-yavaş. 2019-cu illər prezident Əliyevə müraciətimdə evlərin necə verilməsi ilə bağlı detallı şəkildə məlumat vermişəm. Və bəs həmdə də sədə də deməsə də mən bunu çox gözəl bilirdim və bu barədə ölkə rəhbərinə məlumat vermişdim. Bu iddialar Qurban Məmmədov mərəqaşa apardığı oyundur. Hayır oğlum məzəni qarşında oyna, oynaya oyna bilməyəcəksən. Sən özün hoppamısan üstün otalığa cinayətçilər müdafiə elməyə çalışırsan. Dünənləri vü şey etdiyini zakirəsən, bu gün yataqlanırsan. Mən də səni vü şey edirəm. Nə var ki burada? Sən özün gəlməsən əz zorla soxmusan özün nişangaha. Osa mənim səradlı problemi yoxdur bala. Müvafiq qurumları həmin səs siyasin kim tərəfindən və nə məqsədlə yayılmasını araşdırır və onlar səbəbkarı biləcəklər. Ona görə də alınım açıqdır. Bu mənə qarşı şər və böhtəndir. Əziz vətənlər. Gördüyünüz kimi Rövşən Məhəmməd açıq şəkildə burada Babə Səmtinin şəxsinin yayılmasını ayib hərəkət bilir. Baxın. Baxın necə ki, kim tərəfindən məqsədlə yayılmasını araşdırır və onlar səbəbkarı biləcəklər. Yəni kim qayıb, o səbəbkar oldu da. Ona görə də mənim məalim açıqdır. Yəni bə məsəhitrin səsin yayma. O qədər biadab tərbiyə hərəkət idi ki, bunu yay yəni ilə adamın alısıqdır. Roşa məhrəm kimi. Bu adamla danışdığın qadın, nə yazdığın qanında başa düşür, danışdığın. Ağzından çağını qulağı duymur adam, başa düşmür. Bilmirəm indi bu rus dillidir, bəcaq rus da düşünür. Azərbaycança yazır, nə deyim mən, bir şey deyə bilmərəm mən, amma hər halda e, bu roşa məhrəm uydu adam özü etiraf edir ki, Babər Səmədovun səsi 2020-ci ildə yayılıbmış. İndi mən sual verirəm hamınıza. Bu səsə görə belə 200 tarlalar özlərincə yırıb dağıtdılar. 2020-ci ildə nə reaksiya vermişdiniz ki? Bu nə ilə bağlı belə bu qeyri-adi reaksiya, qəhrətfondan gəldi bütün saatlar, deputatlardan bəziləri aqrabaş, yəni aqrabaş yağmur oldu nə sözsə deyə yayaq. Bəs 2020-ci ildə eşitdiyin şey indi nəza verirsən? Dostlar. Bu baş verənlər hamısı elə-belə baş vermir. Azərbaycan nəinki dövlət kimi idarə olunmur, insə ki biz qanunlara uyğun idarə olunmuruq. Belə şeylər çox olacaqdı. Ona görə də burdan bir e, fikrimi də Muhammədə çatdıram. Mətbuatda, qəzetdə, saytlarda bilmirəm, fərq eləməz mütləq şəkildə yəni yayılan istənilən bir məlumatda əgər sənin şərəf və ləyaqətini ləkələyə məlumat varsa, informasiya varsa, sənə hər hansı bir cinayət ittihamı edilərsə, sən mütləq məhkəməyə müraciət etməlisən. Mütləq. Elmirsənsə deməsin, onu qəbul edirsən. Onda mütləq bu prokurorluqdan şikayət qaldırılmalıdır. Beləntli məlumatlar əsasında. Bir dəfəli cəmiyyət bilməlidir ki, jurnalist də qanunmadır ki, böhtranışa mamaldır, yalan danışmamalıdır. Çünki belə informasiyalar asan vətəndaşları, xalqı narahat edir, ictimai şuuru narahat edir. Başa düşürsünüz məni? Xalq deyə qarışıb bilmir ki, xeyir harda, şerr harda, qəhrəman kim, düşmən kim anlamır. Bu biz siyasətdir, biz də son qoymalıyıq. Məsəl üçün PKK dölü İlbar Ağazadə çıxıb efirlərə dəfələrlə deyibdi ki, Nizam Osmanov guya mənə Pul göndərir, cümə məlumat verir. Bu Nizam Osmanovun namusu və qeyrəti çatmış ki, az da mədanələr. Ləyaqəti çatmış ki, görə məhkəmə deyək bəyə bura. Səs göndərmən qurbanınla vermişəm, nə mərmər vermişəm. Bu nədir məmaxına yayırsan? Dostlar, Nizam Osmanovla bağlı mənə xeyli mətlə göndərə bilərsən. Mənim vaxtım çatmətəcək bu mövzunu oxudu deyə çata bilmirəm. Bunu ardı verəcəyəm mən. Amma buradan o deyirəm ki, Nizam Osmanov və başqaları fərqləmə gəlir ki, kim ora olsun. Adı çəkilirsə hakkında tənqidçi deyilsə mütləq cavab və e reaksiya verməli. Yoxsa uzun qulaqla qulağın sallayıb yaşamaq olmaz belə ki, əsəbi də danışmır öz bildiyimə görə. Cəmiyyət belə idarə olunmaz.